Şahnabatla bir yerde tərpəniş challenge'ının birinci günü. Sabahınız xeyir dostlar. Bugün aprelin 1'i. Şahnabat qərar qəbul edib özü üçün. Atomik Vərdişlər kitabının ilk 2 bölümünü oxuduqdan sonra əslində problemi özüm bilirdim və aşkarlamışdım. Sadəcə ilk addımı atmaqda çətinlik çəkirdim və disiplinlə bağlı bəzi problemlər yaşadığım üçün neysə yubanırdı. Belə deyək və bir insana addım atmaq üçün ən böyük motivasiya sağlamlığı ilə problem ola bilər deyə Şahnabatda ilk addımını atıp çıktı yollara. Əslində bunu çoxdan eləməliydim, eləyə də bilərdim. Sadəcə özümü qaldıra bilmirdim və sağlamlığımda problemlər hiss elədiyimdən sonra, müşahidə edəndən sonra və çox halsız, yəni hiss elədiyimdən sonra düşündüm ki, elə ən böyük talçok elə bu olar. Görək. Yetmişəm və 7 Mart'da bazarlığını elədim. Çünki gedib özümə qəşəng bir hədiyyə hazırlayadım. Dostlar, deməli özümə balaca bir mükafat hazırlamaq istəyirəm. Balaca bir yaşıl boşqab hazırladım. Burada cəfəri, alma, kivi, 2 ədəd xurma, bir də sindiri Azərbaycan yadından çıxıbdı. Tərcüməsini indi baxaram. Bir xörək qaşığı və bir stəkan su əlavə edəcəm. Əslində küncük əlavə etmək istəyirdim. Sadəcə tapa bilmirəm. Hara yox olubdu. Yəqin bağa gedəndə özümlə aparıb orada saxlamışam. Və əgər şirinliyi az olsa düşünürəm bəlkə bir qaşıq bal əlavə edeyim. Əslində heç bal əlavə eləməyə ehtiyac yoxdur. Sadəcə biraz qatı olub deyə düşünürəm. Ona görə gələn dəfə biraz artıq su əlavə edəcəm.